Aşağısı indi biz evə giririk, həmin məcburi köçkünü göstəririk. Bu evin daxilidir, evin qaldığı evin içidir. Bir dəqiqə gözlə, şahidini bildirərsən. Bu evdir, bu yaşadığı evdir, bax. Bu həmin bu sökülmüş yerlərdən su damır. İndi özündə çıxışın. Buyur, özünü təqdim elə sonra. Hə, mən Mehdiyev Əbrənəm qızı. Artan rayonun Seyti kəndinə çıxmışam. Qaçqın düşmüşəm. Bəli. Bax, gəlin mənim şəraitimə baxın. Görün nə şəraitə yaşayıram. Bu 20 neçə ildir. 20 neçə ildir ki çıxmışam. Hələ mən bir dənə qapı tanımıram. Gedim şikayət edim, gedim ona deyim, buna deyim. Yarandan, göydən yarış, yaranda başlayırıq ağlama oğlum. Oğlumun iki gözünü Allah əlinə alır. Kalmışam yaman gündə. Yaman gündə, yaman saatta kalmışam. Yarış yaranda ağlaşırıq, o da ağlayır mənlə. Bu Bərdədə ev tikilməmişdən əvvəl gəldilər, siyahıya aldılar sizi. Siyah. Aha, və niyə ev tikiləndən sonra ev vermədilər sizə? Hə, vermədilər. Kimin pulu varsa ona verdilər. İndi şikayətin nədir? Deyək ki, bu dəqiqə boş evlər var orada. Kilitli ev çıxıb gedib, villası var, mən qalmışam deyək, yarışın altında, suyun altında. İlan qurbağanın altında qalmışam. Belə olmaz. Mən hökumətim var. Mən prezidentim bir çəkib belə yerdə yaşayıram. Hamınıza od qoyulub duyar. Amma mən qalmışam burada. Başa düşürəm. İndi sən bu videonu mən göndərəcəm bütün kanallara. Qoy hamısı paylaş. Villa evlər çıxdırıblar. Allah özənə. Amma mən qalmışam torpağın içində. İlan çıxıbdır. Allahın evi haqqı kaladinin altından ilan çıxıb. Olmaz, belə olmaz. Oldu, oldu nənə. Paylaşacağım inşallah Mənim bunu. Mənim canım çiyarım, arvadına da, özünə də. Yəni, bilə ki, mən belə yerdə yaşayıram. Ha. Hamısın od qoyulub duyar. Hamısın, rəhbərlərin hamısın.